Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Salam, hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən Azərbaycanlıya Milli Bilik Yarışması yenidən efirdədir. İkinci Respublika Çempionatımızın bugünkü meydanı paytaxt təmsilçilərinindir. Bugün Bakı intellektuallarının Azərbaycanı tanıyaq və tanıdaq şuarına sadəcə şuar kimi deyil, bir məqsəd kimi nə dərəcədə yanaşdıqlarının şahidi olacaq. Maraqlıdır, bugünkü gənclərimiz Azərbaycanı necə tanıyırlar? Məncə, intellektuallarımız bunu sübut etməyə hazırdırlar. Belə olan halda yarışmamızı başlamaq zamanıdır, amma ilk olaraq həmişə olduğu kimi tanışlıqdan başlayırıq. Beləliklə, tanışlıq. Zakir Umudov. Zəhra Həsənova. Əli Məmmədov. Nərgiz İbrahimova. Sabir Əliyev. Cahid Əhmədli. Aytac Mustafayeva. Əhəd Məmmədli. Nəzrin Nağızadə. Və Muhammad Nəsibli. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirirəm. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Ve elbette ki yarışmamızı ülkemizde ve onun hüdudlarından kenarda milyonlarla tamaşaçılara yayımlayan Azerbaycan televiziyasına da derin teşekkürümüzü bildiririz. Teşekkürlerimiz bitti. İndi ise hürmetli iştirakçılarımız, ben size oyunumuzun, yarışmamızın kaydaları hakkında məlumat vermek istedim. Bildiğiniz gibi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun ve final turlarından. Ve oyun esnasında her turun kaydaları hakkında ben size məlumat vereceğim. Tabii ki. Ama ilk seçim turumuz olduğu için onun hakkında danışmak istedim. Seçim turumuzun kaydaları ise belədir. Ben seçim sualını seslendiririm. Vaxt getdi deyirəm. Studiyada zil ses seslenir. Bak bu ses. Bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, həmin iştirakçı cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər məncə çox sadə və elementardır. Eləmi? Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Məşhur neft milyonçusu olan bu şəxs 19-cu əsrdə Bakı quberniyasının Biləcəri kəndində anadan olmuşdu. O, oğlu İsmail'in xatirəsinə İsmailliyə adlandırılan binanı tikdirmişdi. Haqqında danışdığımız bu milyonçu kimdir? Vaxt getdi. Əli Məmmədov. Birinci olub Əli cavabınız. Mənim kimcə bu Hacı Zeynəddin Tağıyev. Səhvdir cavabınız. İsmailliyə. Bir də. Vaxt getdi. Nəzrin Nağızadə birinci olub. Nəzrin xanım. Mənim fikrimcə bu Musa Nağıyevdir. Və bu, həqiqətən Musa Nağıyevdir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Nəzrin Nağızadədir. Nəzrin xanım, buyurun. Nəzrin xanım, xoş gördük. Sizə uğurlar arzulayırıq. Və buyurun, gəlin sizlə tanış olaq, özünüzü təqdim edin. Mən Nağızadə Nəzrin, 2002-ci ildə Bakı şəhərində anadan olmuşam. 2008-ci ildə Bakı şəhəri Binəqədi rayonu 157 nömrəli orta məktəbin birinci sinifinə daxil olmuşam. Hal-hazırda Bakı şəhəri Binəqədi rayonu 267 nömrəli məktəb liseyin 11 sinif şagirdiyəm. Maraqlarım kitab oxumaq, musiqiyə qulaq asmaq və intellektual verilişləri izləməkdir. Bu intellektual verilişlərin arasında sizin də verilişiniz var, təbii ki. Çox sağ olun, çox şadım. Sizə uğurlar arzulayırıq. Bir də və oyun durumumuzun şərtləri yadınızdadırsa, gəlin bu 5 mövzudan birini seçək. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Soruşmadım, siz hansı sahə üzrə? Üçüncü qrup, hüquq istəyirəm. Hüquqa qəbul olmaq istəyirəm. Uğur olsun. Nəzrin dil və ədəbiyyatı seçdi. Biz Nəzrindən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Gülçülük sözünün kökü hansı nitq hissəsidir? Vaxt getməsin, gül, isim. Tamamilə doğrudur. Növbəti sual. Yağış çomamızı uçurur cümləsində cümlə üzlərinin ardıcıllığı necədir? Mübtəda, tamamlıq, xəbər. Mübtəda, tamamlıq, xəbər. Düzdür. Və üçüncü sual, ədəbiyyat sualıdır bizdə. Ədəbiyyatla aranız necədir? Keçdiyim mövzular üzrə yaxşı tərək. Yəni, çərçivələrdən çıxmırsınız, yəni məktəb proqramından. Çıxmağa çalışıram, vaxt olmur deyək. Aydındır. Sual belədir. Ala gözlü, sərf boylu dilbərim, həsrətin çəkdiyim canan, bəri bax, gecə gündüz fikrim, zikrim, əzbərim, Üzüldü taqətim, aman bəri bax. Bu bəndin müəllifi hansı şairimizdir? Molla Pənah Vaqif. Vaxt getməsin, Molla Pənah Vaqif deyirsiniz. Molla Pənah Vaqifdir, düzdür. Nəzrin xanım, dil və ədəbiyyat bitdi və mövzunu dəyişməliyik, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Nəzrin tarix və etnografiyanı seçdi. Biz Nəzrinlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Şəddadə hökmdarı Fəzl İbn Məhəmməd neçənci ildə Araz çayı üzərində Xudafərin körpüsünü saldırmışdı? Vaxt getməsi 1027-ci ildə. Neçənci ildə? 1027. 1027-ci ildə, tamamilə doğrudur. Növbəti sual.
Bu təyyarəçi 2-ci Dünya Müharibəsi zamanı Leningrad səmasını müdafiə edərkən 6 düşmən təyyarəsi vurmuş, özü isə 17 yara almasına baxmayaraq təyyarəni yerə endirə bilmişdi. Bu təyyarəçi kimdir? Kömək alacaq. Bəlkə düşünərsiniz? Keçmədim bu mövzuda, düşünsəm də bir xeyir olmayacağını düşünürəm. Yəni, kömək götürmək istəyirsiniz? Bəli. Kömək, olsun kömək. Kim? Bu? Buyurun. Mən 179 sayılı tam orta məktəbə şagirdim, Sazadə Baxış. Mənim fikrimcə bu Hüseyin Bala Əliyevdir. Hüseyin Bala Əliyev, belə bir versiya səsləndi. Qəbul edir. Heç bir fikrim yoxdur. Heç bir fikriniz yoxdur, qəbul elədiniz. Biz də qəbul etdik. Təşəkkür eləyək. Bu Hüseyin Bala Əliyevdir. Bəli. İndi bundan sonra bilin ki, bu Hüseyin Bala Əliyevdir. Yadımdan çıxmayacaq. Ümid edirəm. Və üçüncü sual. 1473-cü il avqustun 11-də Ağqoyunlularla Osmanlılar arasında baş vermiş Otluq Beli döyüşü başqa cür necə adlanır? Vaxt getdi. Kömək istəsə qaldırar səllərimizi aşağı salıb. Otluq Beli döyüşü başqa cür. Onu keçməliydiniz. Vaxt bitdi. Buyurun, Nəzrin xanım. Otluq Beli döyüşü başqa cür. Necə adlanır? İkinci adı, bu döyüşün ikinci adı. Necə adı? Variantınız var? Yenə kömək almalı. Yenə kömək. Olsun. Kim? Kömək eləsin. Kömək eləsin, doğrusu. Bu xanım? Buyurun. O biri. Mənim adım Əhməd Sadə Sevil. 80 sual məktəb istəyən 11-5 sinif şagirdi. Mənim fikrimcə bu sualın cavabı Tərcandır başqa adı, Otluq Beyli. Xanım deyir ki, Otluq Beyli döyüşünün başqa adı, digər adı, yəni Tərcan döyüşüdür. Eşitmişsiniz bu döyüş haqqında? Otluq Beyli adını eşitmişəm, digər adını ümumiyyətlə heç eşitməmişəm. Nə də xanımın dediyi variantın adını heç eşitməmişəm. Amma başqa çarəm yoxdur belə deyək. Yəni, qəbul eləməli olacaq. Başqa çarəmiz yoxdur. Bizim də çarəmiz yoxdur, qəbul eləyirik. Amma xanıma təşəkkür eləyin, çünki bu Tərcan döyüşüdür, düzdür. Necə olur ki, Nəzrin xanım, sizə kömək eləyən xanım, Bildi bu sualın cavabını. O eşidi bu onun adı. Bəs siz eşidməmsiniz. Bu necə ola bilər? Diqqətsiz oxumsuz yəqin ki. Çünki kitablarda var. Nəysə, Nəzrin xanım, tarix və etnografiya da bitdi və növbəti mövzu. Ümumi mövzu. Onu da xatırladım ki, kömək şanslarınız yoxdur. Ümumi. Nəzrin ümumi mövzunu seçdi və biz Nəzrindən ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Bu alim 1989-cu ildə öz nəzəriyyəsinin sənayiyyə tədbiqindəki uğurlara görə Yaponiyanın elm adamlarına verdiyi Honda mükafatı ilə təltif olunub. Bu həm yerlimiz kimdir? Vaxt getdi. Var cavabı. Vaxt ayansın, vaxt ayandı. Cavabınız buyurun. Lütfizadə. Lütfizadə. Onun nəzəriyyəsi hansı nəzəriyyədir? Paltaryan maşına da tətbiq olunan bir nəzəriyyəsi var. Bəli, bəli, bəli. Qeyri-səlis. Qeyri-səlis məntiq. Bu Lütfizadədir, düzdür. Növbəti sual. Bakı şəhərində yerləşən hansı teatr? Böyük ədibimiz Səməd Vurğunun adını daşıyır. Vaxt getdi. Nəzrin xanım. Fikirləşim. Bakı şəhərində yerləşən hansı teatr?
Mənim də çalışdığım teatr, böyük ədibimiz Səməd Vurğunun adını daşıyır. Bu hansı teatrdır? Şəhərin mərkəzindədir. Xaqani küçəsində yerləşir. Köməyiniz yoxdur. Hansı teatrlar var mövcuddur Bakıda? Dram teatrı, musiqili komediya teatrı, pantomima teatrı, sonra kukla teatrı, bulvara yaxın bir yerdədir. Nəzrin xanım, bu ümumi mövzu belədir. Dram teatrı ilə musiqili komediya. 2 il sonra bu teatrın 100 illiyi qeyd olunacaq. 1920-ci ildə onun əsası qoyulub. Cavabınız, Nəzrin xanım. Cavabınız var? Musiqili komediya. Musiqili komediya teatrı. Qəbul etdim cavabınızı. Əslində, musiqili komediya teatrı adında bir teatr yoxdur Bakıda. O artıq musiqili teatr adlanır. Musiqili teatr. Bəli. O da Şıxəli Qurbanov adına idi. İndi Şıxəli Qurbanov adına deyil. Sadəcə musiqili teatrdır. Səməd Vurğunun adını daşıyan teatr isə Səməd Vurğunun tərcümələri var. Və o, Aleksandr Puşkinin, misal üçün, Yevgeniy Onegin əsərini Azərbaycan dilinə, rus dilindən Azərbaycan dilinə tərcümə edən ilk şair idi. Mənim də çalışdığım bu teatr Azərbaycan dövlət Səməd Vurğun adına rus dram teatrıdır. Çox təəssüf. Belə. Nəzrin xanım, 8-ci sualdan oyun turumuzu tərk edirsiniz. Teatrlara gedin, tamaşalarımıza baxın. Dəvət edirəm sizi. Sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Hazırsınız? Sual belədir. Bu qəsəbə Abşeron yarımadasının qərbində yerləşən qədim yaşayış məntəqəsidir. Qəsəbənin əvvəlki adı Bəlayi Cari olmuşdu. 1936-cı ildən indiki adı ilə şəhər tipli qəsəbə olmuşdu. Qəsəbə ərazisində Zaqafqaziyada ən böyük çeşidləmə dəmir yol stansiyası lokomotiv depo fəaliyyət göstərir. Haqqında danışdığımız bu qəsəbə hansıdır? Vaxt getdi. Əli Məmmədov birinci olub. Əli, buyurun cavabınız. Mənim fikrimcə əlbəttə bu Biləcəri qəsəbəsidir. Biləcəri qəsəbəsi deyirsiniz. Bu Biləcəri qəsəbəsidir, təbii ki, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Əli Məmmədovdur. Əli, buyurun. Əli, xoş gördük. Uğurlar sizə. Və buyurun, təqdimatdan başlayaq. Əvvəla bütün tamaşaçılarımı salamlayıram. Mən Məmmədov Əli 2000-ci ildə Şirvan şəhərindən anadan olmuşam. 2007-ci ildə Şirvan şəhəri 16 sayı tam orta məktəbə daxil olmuşam. 2014-cü ildə Bakı şəhərinə köçmüşəm və hal-hazırda Bakı şəhəri Binə Qədir rayonu 3 sayı tam orta məktəbin 11C sinif şagirdiyəm. Maraqlarım, əlbəttə ki, bir abituriyentin maraqları kitablardır hələ ki. Amma boş vaxtım qalarsa, vaxtımı səmərəli istifadə edərək testlər tərtib etməyi və yaxud da qələm təcrübəmlə istifadə edib bəzi şeirlər yazmağı xoşlayıram. Hətta, çox maraqlı, belə hobbimi deyim ona, nə deyim, amma gəşək maraqlarınız var. Əli, sizə bir də uğurlar arzulayırıq və keçək mövzu seçiminə bir-birindən gözəl mövzularımız var. Buyurun, seçə bilərsiniz. İlk mövzumuz dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat. Siz ara hazırlaşırsınız? Üçüncü qrup. Üçüncü qrupa. Hüquqşünaslığa? İnşallah. Siz də? Bəli. Dil və ədəbiyyat. Əli dil və ədəbiyyatı seçdi. Biz Əli ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. O şeiri oxuyum ki, heç yerdə, heç zaman çap olunmamışdı. Bu tabili mürəkkəb cümlə, budaq cümlənin hansı növündədir? Mən vaxt getsin. Vaxt getdi. Dayasın. Məsələn, sizin şeirlərinizi oxusaq, heç yerdə heç zaman çap olunmamışdır. Bir şey olacaq.
Vaxt bitdi, Əli. Cavabınız. Məncə bu təyin budaq cümləsi, təbirim rəkəb cümlə. Fikrinizcə bu təyin budaq cümləsidir. Tamamilə doğrudur. Təyin budaq cümləsi. Bəlkə çap olunub hardasa da sizin şeirləriniz. Xeyr, hələ ki gələcəkdə. Gələcəkdə inşallah. Uğurlar olsun. Və növbəti sual. Şeirin iki misradan ibarət olan qismən bitkin hissəsi məhz belə adlanır. Bu şeir vahidinin şah, mətlə və məktə kimi növləri vardır. Qəzəl, qəsidə, qitə, məsnəvi kimi janrların yazıldığı bu şeir vahidi hansıdır? Vaxt yetməsin, bu beytdir. Bunu bilməlisiniz. Bu beytdir, düzdür. Və üçüncü sual. Nə deyim sənə? Ali Cənabov dedi, mığmığalar kimi satirik şeirlərin müəllifi kimdir? Vaxt getdi. Kəsən, mənim üçün bu maraqlı faktdır. Mən bu şairi həmişə başqa tanımışam. Amma onun satirik şeirləri də var. Bir variantım var, Sabir var. Amma köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, bilən varsa, özünüz seçin kim kömək eləsin sizə. Sən. Mən Əhməsadə Sevil, 80 Salih Məktəb Liseyin 11-5 sinif şagirdi. Mənim fikrimcə bu sancavı Rəsul Rızadır. Sevil xanım deyir ki, bu Rəsul Rızadır. Qəbul edir, başqa variant yoxdur. Qəbul edirsiniz. Başqa variantınız yoxdur. Əli, Sevil xanıma təşəkkürlər düşür, çünki bu Rəsul Rızadır. Düzdür. İndi bundan sonra bilin ki, Rəsul Rızanın da satirik şeirləri var. Bu dil və ədəbiyyat mövzusu idi. Bu mövzu bitdi. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Əli tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Atatürkün Türk qapısı adlandırdığı yer, ərazi haradır? Mən düşünəm Naxçıvan. Naxçıvan? Bəli. Fikrimiz tamamilə doğrudur. Bu Naxçıvandır. Növbəti sual. Slavyanların 909 və 914-cü illər yürüşləri zamanı Azərbaycanda hansı dövlətlər var idi? Vaxt getdi. Sacilər və Şirvanşahlar dövlətləri. Sacilər və Şirvanşahlar. Sacilər və Şirvanşahlar dövlətləri var idi. 909 və 914-cü illər yürüşləri zamanı Azərbaycanda. Düzdür. Və üçüncü sual. Ağa Məhəmməd Şah Qacarın Azərbaycana 1797-ci ildə ikinci dəfə yürüşü zamanı ruslara meyil etdiyinə görə həbs olunan Naxçıvan xanı kim idi? Vaxt getsin. Vaxt getdi. Əli, buyurun. Köməkdən istifadə edək. Yenə kömək. Bəli. Təqiq. Buyurun. Buyurun. 299 nömrəli məktəb şagirdi. Cavidan Sevdimli. Məncə bu, Kəlbəli xandı. Cavidanın fikrincə bu, Kəlbəli xandı. Qəbul edək. Başqa variant yoxdur çünki. Qəbul edirsiniz. Bəli. Niyə yoxdur variantınız bəs, Əli? Cavidan da var, sizdə yoxdur. Ola bilsin, diqqətsiz olmuşam. Bundan sonra daha diqqətli olmaq lazımdır. Ola bilər. Bəli, daha diqqətli olmaq lazımdır. Daha diqqətli olsaydınız, özünüz cavab verərdiniz və bilərdiniz ki, bu Kəlbəli xandı. Düzdür. Təşəkkür. İkinci köməyiniz də getdi və tarix və etnografiya mövzusunda bitirdiniz. Və üçüncü mövzu. Üçüncü mövzumuz mədəniyyət və incəsənətlə ümumi arasında qalmışam. Amma incəsənət... Yox, ümumi. Niyə incəsənət yox?
qoyub, yəni ölkəmizin mədəniyyət incəsənətində bilmək lazımdır. Bəli. Ümumini seçirsiniz. Bəli. Olsun. Əli ümumi mövzunu seçdi və biz Əli ilə ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Xalqımızın adətinə görə yola çıxan insanların arxasınca nə atırlar? Su. Su. Bəli. Bəli, sudur, düzdür. Növbəti sual. Qəbri üzərində elmin köməkçisi, elm ölkəsinin şahı, dövrün anası belə oğul hələ doğmamışdı yazılan dahi alimimiz kimdir? Vaxt getdi. Bu, çox məşhur faktdır. Onun təsiri dünya elminə, belə deyək də, çox böyük idi. Variantlarınız var, köməyiniz, bu köməklər belə suallarda lazımdır. Bəli. Aha, kim ola bilər? Nəsrəddin Tusi. Riski gəldi. Cavabınız? Nəsrəddin Tusi. Nəsrəddin Tusi deyirsiniz. Tusi haqqında nə bilirsiniz? Onun əsərləri var, yəni... Var, təbii ki, hansı? Əxlaq-ı nasiri məncə olmalıydı. Başqa nə ilə məşğul olurdu Nəsrəddin Tusi? Həm elmi yaradıcılığı var idi, bədii əsərlər yazmaqla. Xaltı şəhərin bütün koordinatını verikdi. Ona görə də mekanın kəşfində onun da böyük rol olubdur. Bir də Toskaniyalı böyük bilirsiniz, nə qədər məlumat var bizim qonaqlarımızda Nəsrəddin Tusi haqqında. Siz zəhmət olsun, mikrofonu götürün, danışın da bunlar bizə. 246 sayılı məktəbin 11-ci sinif şagirdi Ağamədov Nuray. Mənim bu haqda məlumatım var ki, Toskanelli böyük coğrafiya şünas Nəsrəddin Tusi'nin əsərlərlə tanış olmuşdur və yer kürəsinin yumru, yəni kürə şəklində olmasını da Azərbaycan elminin də nailiyyətləri olmuşdur. Nəsrəddin Tusi 13-cü əsrdə yaşamışdır. Onun 1201-də doğulmuşdur, 1274-cü ildə də vəfat etmişdir. Adınız necə oldu xanım? Ağamədov Nuray. Nuray? İç və vəzir vəzifəsində də işləmişdi. Hulaç xanın məsləhətçisi. Abaqı xanım vəzir olmuşdur. Görürsünüz Əli, Nuray xanımın nə qədər məlumatı var Nəsrəddin Tusi haqqında da. Əslində, belə məlumatlı olmaq çox gözəl bir haldır. Və təşəkkür edirik sizə. Buyurun. O ki, qaldı bizim sualımıza. Sualımızın cavabı həqiqətən Nəsrəddin Tusidir, düzdür. Niyə sizdə bu faktlar yoxdur, bu məlumatları toplamırsınız? Axı, bu böyük alimimizdir. Mən dedim axı, yəni ki, dünya elminə onun böyük tövbələri, böyük təsiri var idi. Əndəsə kitabının üz qabığında kimin şəkili var? Nəsrəddin Tusidir. Növbəti sual, daha doğrusu bu 9-cu sualdır. 9-cu sual. Və bu suala düzgün cavab verirsəz, finala keçirsiniz. Köməkləriniz yoxdur. Sual belədir. 1879-1945-ci illərdə yaşayan bu mədəniyyət xadimi daha çox Məcnun obrazı ilə tanınıb. Sözü gedən bu şəxs kimdir? Vaxt getdi. Üzeyir Ömrü filminə baxmısınızsa, orada bu obraz var. Budur Əli sizə mədəniyyət və incəsənətdən bir sual. Çox fədakar bir insan olub, elə bir dövrdə ki, bu sənət, bu peşə bir qadağa kimi qəbul olunurdu ictimaiyyətdə. Üzeyir bəyin yaxınlarından biri olub ki, Üzeyir bəy məhz ona Məcnun obrazını həvalə edib və Azərbaycanda incəsənətin inkişafında onların əvəz olunmaz xidmətləri var. Buyurun, cavabınız. Bu kimdir? Deməli, cavabınız? Hüseyin xan Ərəblinski. Hüseyin xan Ərəblinski.
Cavabınızı qəbul edeyim. Bəli, çünki məncə səhv olacaq, çünki inanmıram. Qəbul edeyim cavabını? Bəli, edeyim. Qəbul etdim. Birincisi, Hüseyin xan Ərəblinski Hüseyin xan deyildi. İkincisi, Ərəblinski xanəndə deyildi axı. Aktör idi. Sadəcə aktör. Dram janrları, dram aktörü idi. Onun Atayıllı kimi, Şah Qacarı kimi rolları var idi. Sarabski. Bu isə Hüseyin Qulu Sarabski idi. Sarabski. Təəssüf. Görkəmli, xalqımızın görkəmli nümayəndələrimizi tanımaq lazımdır, əli. Hüseyin Qulu Sarabski, böyük aktörümüz. Çox təəssüf. Əli, uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Bu qəsəbə qədim yaşayış məntəqəsi olmaqla Abşeron yarımadasının qərb hissəsində yerləşir. Qəsəbənin bundan əvvəlki adları Biney Qazi, sonradan Biney Qədim olmuş 1970-ci ildən qəsəbə statusu verilmişdi. Haqqında danışdığımız bu qəsəbə hansıdır? Vaxt getdi. Aytac Mustafayeva birinci olub. Aytac xanım, cavabınız. Mənim fikrimcə bu Binə Qədidir. Binə Qədi? Bəli. Bəli, bu Binə Qədi qəsəbəsidir, düzdür. Hürmətli tamaşaçılar, növbəti iştirakçımız Aytac Mustafayevadır. Aytac xanım, buyurun. Aytac xanım, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Təşəkkürlər. Və gəlin tanışlıqdan başlayaq. Buyurun, təqdim edin özünüzü. Mən Mustafayeva Aytac. 246 sayılı məktəb liseyin 11-ci sinif şagirdiyəm. 2-ci ixtisas qrup üzrə hazırlaşıram. Məşğuliyyətlərimə gəldikdə isə mən məşğuliyyət, yəni kitab oxumağı çox sevirəm, amma boş zamanımda yox, artıq mənim bir həyat tərzimə çevrilibdir. İkinci qrup hazırlaşsam da qarşıma qoyduğum məqsəd hər gün kitab oxumaqdır. Çünki ən az vaxt tapmasam da 15 dəqiqə. Çünki öyrəndiyim bir şey var ki, yəni sadəcə dərs keçdiyimiz dərslikləri oxumaqla biz savadlı bir insan olmuruq. Bizi həyata hazırlayan əsas müəllimlər kitablardır. Və daha çox dünya ədəbiyyatı təşkil edir. Azərbaycan ədəbiyyatından daha çox şeirləri sevirəm. Çünki həm qirayət mövzusunda, həm aktrisa olsun, həm aparcılıq olsun, həm inşa yarışmaları olsun, həm intriqdə oyunlar olsun, məktəbimi təmsil edirəm. Və gələk idman sahəsindən artıq 9 yaşımdan bəri Türkiyənin Qalatasaray Futbol Klubunun azarkeşiyəm. 12 yaşımdan bəri fanatikcəsinə Qalatasaraylıyam və bunu da fəxr edirəm. Bu qədər. Çox sağ olun. Çox yaxşı, çox gözəl ifadəni işlətdiniz ki, kitablar bizim əsas müəllimlərimizdir. Quzu sözlərdir, belə deyək. Təşəkkür edirəm. Sizə uğurlar, Aytac xanım. Və gəlin mövzu seçimində keçək. Coğrafiya. Coğrafiya. Aytac coğrafiyanı seçdi və biz Aytacdan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu iqtisadi coğrafi rayon Kiçik Qafqazın cənub-şərqində Ermənistan və İranla sərhəddə yerləşir. Zəngilan inzibati rayonu da bu iqtisadi coğrafi rayonun tərkibindədir. Söhbət hansı iqtisadi coğrafi rayonundan gedir? Vaxt getməsin, cavabım Kəlbəcər-Laçın iqtisadi coğrafi rayonu. Kəlbəcər-Laçın. Tamamilə doğrudur. Növbəti sual. Respublikamızın dağlıq ərazilərində yayılmış bu torpaq tipinin ibtidai, torflu və çimli kimi növləri vardır. Bu hansı torpaq tipidir? Vaxt getməsin, cavabım dağ çəmən torpaq tipi. Dağ çəmən, düzdür. Və üçüncü sual. Respublikamızın ucqar canub nöqtəsi Astara çayda yerləşir. Bəs ucqar şimal nöqtəsi hansı coğrafi vahiddə yerləşir? Vaxt getməsin, cavabım Qutondağ. Tamamilə doğrudur, Qutondağ. Görünür ki, siz ikinci qrup hazırlaşırsınız, coğrafiyadan güclüsünüz. Və inşallah yarı final hazırlaşır, olimpiyada üzrə coğrafiyadan. Hətta, onda da sözüm yoxdur sizə. Amma coğrafiya mövzumuzda cəmi 3 sual var.
siz arzu edirdiniz yəqin ki 6 sual, 8 sual olsun, amma 3 sualımız var və mövzunu dəyişməliyik. Bu mövzu bitdi çünki ona görə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Bəli. Aytac tarix və etnografiyanı seçdi və biz Aytacın tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Aytac xanım, siz özünüzü təqdim eləyəndə dediniz ki, aktrisalı, bədii qiraət, cürbəcür fəaliyyətləriniz var. Bəli. Mən bir aktyor kimi sizdən elə soruşmaq istəyirəm, maraqlanıram ki, bu aktrisalıq fəaliyyətiniz nədən ibarətdir? Məsələ, Bəxtər Vahabzadənin Özümüzü Kəsən Qılınçda Banu Çəhrolunu oynamışam. Harada? Məktəbdə, yəni məktəbdə çıxış eləmişəm. Daha sonra Səmət Vurğunun Vaqif dramında Xuraman rolunu canlandırmışam. Bu da məktəbdə olubdur. Amma İlyas Əfəndiyevin Xuşudbanın Atavan əsərini biz Seydər Əliyev mərkəzində canlandırdıq. Yəni, bir çox məktəblər qarşısında. Orada da Xuşudbanın Atavanı idim. Eləmi? Sizə alqış düşür, məncə. Bir kollega kimi sizə uğurlar arzulayıram. Təşəkkürlər. Və tarix və etnografiyanın birinci sualı. Qara Qoyunlu dövləti müvafiq olaraq neçənci ildə yaranmış və neçənci ildə dağılmışdı? Vaxt getdi. Vaxt dayansın. Dəqiq. Nəli? Dayansın vaxt. Qaraqoyunlu dövləti 1410-cu ildə yaranmışdı və 1468-ci ildə süqut etmişdi. 1410-1468. Nə danışa bilərsiniz bu Qaraqoyunlu dövləti haqqında? Qaraqoyunlu dövləti, yəni yaranmağı 2-ci Şənbi Qazan döyüşündən sonra yaranıbdı. Qara Yusif Sultan Cəlali Əhməd üzərində qələbə çaldıqdan sonra yaranıbdı, amma süqutu Muş döyüşündən sonra, yəni Səfəvilər tərəfindən süqutu, Ağqoyunlar tərəfindən süqutu olubdu. Ona görə də bu qədər. Çox həyəcanlıyam, danışa bilmirəm biraz. Yəni, əslində o qədər informasiya bizə yetər. Əlavə məlumat. Buyurun, buyurun, deyin. 246 sayılı məktəbin 11-ci sinif şagirdi Ağam Mədova Nuray. Bu haqda əlavə məlumat ola bilər ki, 1410-cu ildə Qara Yusif tərəfindən qoyuldu. Qara Yusif özünü yox, bir budağını sultan elan etdi. Bu nəyə görə idi? Çünki insanlar yalnız sultan titulunu qəbul edənləri özlərinə şah hesab edirdilər və buna görə də bu əslində Qara Yusifin iqtisadi-siyasi dünya görüşündən irəli gəlirdi və o bu manevri etməklə xalqın qarşısında özü də böyük bir yer tutdu. Çox sağ olun, təşəkkür edirəm sizə. Sinif yoldaşımın bir səhvini düzətmək istəyirəm. Oh! Sultan titulu qəbul edənləri yox, şah nəslindən olanlar özlərinə sultan qəbul edildikləri üçün Qara Yusif də oğlu Pirbudağı Sultan Əhməd oğluğa vermişdi və ondan sonra onu şah elan edildi. Amma onun adı altında dövləti öz idarə edirdi. Mən bugünkü oyunumuzdan çox məmnun qalıram əslində. Bu oyun Yəni, mənim aparcılıq elədiyim bu üç mövsümdə ən maraqlı keçən və ən marifləndirici oyundur. Təşəkkürlər. Çünki bizim iştirakçılarımızdan əlavə, yəni bizim qonaqlarımız da ətraflı əlavə məlumatlar verirlər. Əslində, biz bu ənənəni o biri oyunlarda da davam elətdirsək, yaxşı olardı. Və elətdirəcəkdir. Təşəkkür edirəm sizə. O ki, qaldı bizim sualımıza. 1410-1468-ci il tamamilə doğrudur. Əlbəttə ki, məqsədimiz Azərbaycanımızı tanımaq və tanıtmaqdır. Ona görə sizin vasitənizlə. Növbəti sual. 9-11-ci əsrlərdə Azərbaycanda xərac toplayan vergi məmurları necə adlanırdı? Vaxt getdi. Onların da iki adı var, yəni iki adı var. Birini desəz, qabul edin. Vaxt dayansın. Dayansın vaxt. Mən fikrimcə bu amil və ya mütəqərris. Mütəqəbbil. Mütəqəbbil. Deməli cavabınız? Mütəqəbbil. Mütəqəbbil və ya amil. Amil. Düzdür. Və sonuncu sual tarix və etnografiyadan. Tarixi şəhərimiz
İrəvanda yerləşən bu əzəmətli məbədimiz İrəvan xanı Hüseynəli xan tərəfindən 1764-cü ildə inşa etdirilmişdir. Sözü gedən bu məscid hansıdır? Vaxt getməsin, cavabım Göy məscid. Cavabınız? Göy məscid. Göy məscid. Düzdür cavabınız. Çox gözəl bir abidədir. Onun haqqında nə deyə bilərsiniz? Erməni daşnaqları tərəfindən erməni vandalizmə məruz qalmışdı, bunu bilirəm. Özüm əslində Qərbi Azərbaycandandır, Ailəm İrəvanın 88-dən gəlibdir. Yəni, buna görə də... Bəli, təəssüflər olsun ki, çox bizim abidələrimiz uçurulub, dağıdılıb. Təəssüflər olsun. Aytaç xanım, tarix və etnografiya da bitdi. Sizin iki köməyiniz də var, deyəsən. Bəli. Və növbəti mövzu olaraq, üçüncü mövzu olaraq? Dil və ədəbiyyat. Aha, dil və ədəbiyyat. Aytaç dil və ədəbiyyatı seçdi. Biz Aytaçdan dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Madam ki, dil ədəbiyyatı seçdi, Aytaç xanım, bir şəxsi xahişim olacaq. Bir aktor kimi. Hansısa obrazından bir parça deyə bilərsiniz bizə? Deyə bilərəm. Buyurun. Ayaq üstə. Yox, yox, belə də olur. Daha mənə var dövlət lazım deyil, bəyim. Gedin, gedin, xoşbəxt yaşayın. Gedin kəndlərə deyin ki, onlar daha mənə vergi verməyəcəklər. Mən, xurşudbanın atavan, bu əzablı yolları onlarla birlikdə gedəcəyim. Və bu uçurumlu yolların sonunda bizi, öz milli birliyini, müstəqilliyini qormuş azad Azərbaycan gözləyir. Təşəkkür edirəm. Bu, İlyas Əfəndiyevin Xurşudbanın atavan. Biraz həyəcanlıydım tam olaraq. Eybi yox, eybi yox. Çox sağ olun. Dil ədəbiyyatdan birinci sual. Mənim dostlarımdır minlər, milyonlar. Əhməd Cavaddan bir sitatdır. Bu cümlədə, mübtəda hansı nit hissəsi ilə ifadə olunmuşdu? Vaxt getsin mi? Getməsin. Burada mübtəda sayla ifadə olunmuşdu. Sayla. Bəli. Düzdür. Millər, milyonlar. Amma isimləşibdir, cəm şəkisi qəbul edir. Təbii. Növbəti sual. Epik növün janrlarından biri olan bu janra memuar da deyilir. Abdullah Şaiqin keçmiş gün Mehdi Hüseynin bir ay, bir gün əsərlərinin yazıldığı bu janr hansıdır? Vaxt getməsin. Mən sizə deyim ki, mən bunu yuxumda görmüşəm. İnanırsınız. İnana bilmirəm həqiqətən də. Bu janr xatirə janrıdır. Mən isə inanıram. Yuxuda nə görmüşdünüz? Yuxumda gördüm ki, çıxmışam və siz mənə memuardan sual verirsiniz. Yəni, inana bilmirəm həqiqətən də. Həqiqətən də inana bilmirəm. Və bu janr? Xatirə janrıdır. Memuar o da xatirə janrıdır. Tamamilə doğrudur. Və 9-cu sual. Nizami Gəncəvinin Sirlər Xəzinəsi əsərini xatırladan Mişkatül Ənvar məsnəvisinin müəllifi kimdir? Vaxt getdi. Aytaç xanım, iki köməyiniz var. Narahat olmayın. Ədəbiyyat sualı sizə çətin gələ bilər. Amma zalda ədəbiyyatı bilən bizim dostlarımız, istirahatçılarımız, qonaqlarımız var. Vaxt dayansın. Dayansın. Mənim fikrimcə bu Füzulidir. Amma yenə də köməkdən istifadə eləmək istəyirəm. Buyurun. Nuray. Nuray xanım. Binəqədi rayonu 246 sali məktəbinin 11-ci sinif şagirdi Ağamədəvə Nuray. Mənim fikrimcə bu Abbasqulu Ağa Bakıxanovdur. Nuray xanım deyir, sizin sinif yoldaşınızdır, elə mi? Sizin sinif yoldaşınız Nuray xanım deyir ki, bu Abbasqulu Ağa Bakıxanovdur. Qəbul edirəm. Qəbul edirsiniz. Aytaç xanım, siz Füzuli dediniz. Demək istəyirdiniz daha doğrusu. Sonra kömək götürdünüz. Yaxşı ki, kömək götürdünüz. Çünki bu Abbasqulu Ağa Bakıxanovdur, düzdür. Təşəkkür. Aytaç xanım, siz finaldasınız, təbrik edirəm sizi. Final turumuzda uğurlar arzulayıram sizə. Çox sağ olun. Təşəkkürlər. Sağ olun, buyurun. Hörmətli tamaşaçılar, beləliklə biz bir finalçımızla keçid alırıq final turumuza. Beləliklə, final.
Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız var və finalçımızı final turumuza dəvət eləmək istəyirəm. Aytac Mustafayeva. Buyurun Aytac xanım. Aytac xanım, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirəm sizi və final turumuzun qaydaları. Əslində, siz bugün finalda təksiz. Ona görə qaydalarımız oyun turumuzla demək olar ki, eyni qaydalardır. Yəni, mən sizə final sualını səsləndirəcəm və 20 saniyə vaxt verəcək sizə düşünməyə. Final turumuzda kömək şanslarınız yoxdur. Yəni, özünüzə güvənib cavabını tapmalısınız. Belə, bu final sualımız görüntülü və musiqili sualdır. Ona görə gəlin, izləyək. Bizim dostluğumuz olduğunca sağ, yoxdur aramızda heç bir ixtilaf. Olmasın yerindən bir iki kəndim, rəiyyət dinc olsun, bu sözü bəyəndim. Bu sözü bəyəndim. Bu hallardanım dərcəmi tər, qorulur düşməri ilə bir məqər. Biz də sülhəymə eyni məsləhət. İçək bağları bu şərəflərə. İzlədiyiniz fraqment Azərbaycanın böyük bəstəkarı Üzeyir Hacıbəyli tərəfindən bəstələnmiş operadandır. Bu opera ilk dəfə 1937-ci ilin aprelin 30-unda Azərbaycan Dövlət Opera və Balet Teatrının səhnəsində tamaşaya qoyulmuşdur. Əsər elə ilk tamaşadan böyük uğur qazandı və Azərbaycan musiqisinin şöhrətini dünyaya yaydı. Üzeyir Hacıbəyli bu operasına görə SSR-i dövlət mükafatına layiq görülmüşdü. Bu məşhur opera hansıdır? Vaxt getdi. Minabriklərə şarap doldurun. Var cavabım. 1937-ci ildə səfirlənirəmsə, Köroğlu operası. Yəni, deyirsiniz ki, bu fraqment Köroğlu operasındandır. Bəli. Köroğlu dediniz. Bəli. Üzeyir Hacıbəylinin yaradıcılığı ilə tanışsınız. Bəli, tanışam. Buyurun. 1906-cı ildə Elimi Məzunu yazıb, bir köperamızı yazıb Azərbaycan dilində. Daha sonra Azərbaycan Respublikasının dövlətiminin musiqi sona aiddi. Daha sonra Elimi Məcunum var. Elimi Məcunum 1906-cı ildə yazıbdı. Hansı romansları var Üzeyir Hacıbəylinin? Məşhur romansları var. Nizami Gəncəlinin sözlərinə bəstələnmiş iki məşhur romans var. Hüsnü gözəl ayətləri, sevgili canan. Sevgili canan romansı. Sənsiz. Bu romanslardır. Biz də operadan danışırıq. Və bu opera, siz dediniz ki, Köroğlu operasıdır. Həsən xanın aryası səsləndi. Həsən xanın aryası da Üzeyir Hacıbəylinin Köroğlu operasında səslənir. Düzdür. Və Aytac xanım, elə Köroğlu operasının uvertürasının sədaları altında biz sizi təbrik edəcəyik. Buyurun. Bu gözəl opera Köroğlu operasıdır.
Təbrik edirəm sizi. Doğrudan da Aytaç xanım, çox böyük zövq aldıq. Biz hamımız yəqin ki sizin oyunuzdan tamaşaçılar da inanıram, televiziya tamaşaçılarımız da bizimlə razıdırlar. Təbrik edirəm sizi. Sizin hədiyyələrinizi böyük məmnuniyyətlə sizə təqdim eləmək istəyirəm. Bu diplom mən Azərbaycanlıya Milli Birlik Yarışmasının qalibinin diplomu Gənclər və İdman Nazirliyinin hədiyyəsidir. Notebook isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyyəsi. Onu da qeyd edeyim ki, Aytaç xanım, siz bugünkü yarışmamızın qalibi kimi onluğun oyununda iştirak edəcəksiniz və ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. Belə, və sizin ürək sözləriniz? İlk əvvəl şükürlər olsun Allaha, ona çox təşəkkür edirəm. Hər şey onun sayəsində oldu. Yəni, inana bilmirəm həqiqətən də. Xüsusən də gördüyüm yuxunun burada qabağıma çıxması mənim üçün bir şok effekti yaratdı. Daha sonra sizə təşəkkür edirəm. Çünki bu telelahiyyədə əməyə keçən hər kəsə təşəkkür edirəm. Çünki siz burada bizə, yaşına asılı olmayaraq hər bir Azərbaycanlıya, hər bir vətəndaşımıza Azərbaycan tarixini, coğrafiyasını, mədəniyyətini, incəsənətini təbliğ edirsiniz. Bunlar bizim milli mənəvi dəyərlərimizdir və biz hər bir Azərbaycanlı, hər bir Azərbaycan vətəndaşı bu milli mənəvi dəyərlərimizə sahib çıxmalıyıq. Son olaraq da məktəb kollektivimə təşəkkür edirəm. Məni inandılar, bura göndərdilər və mən də onların ehtimatlarını doğrultdum. Ailəmə təşəkkür edirəm, hər zaman mənim yanımdadılar və bütün uğurlarım o qədər məndən çox onları sevindirlər və mən də bugün onları sevindirdiyim üçün inanılmaz dərəcədə xoşbəxtəm. Yəni bu qədər. Çox sağ olun. Sizdən də bir şeir istəsək, deyə bilərsiniz? Deyə bilərəm. Buyurun. Lay lay dedim yatasan, qızıl gülə batasan. Hardan gəlir bu səs səda? Bəlkə illər arxasında layla çalır gəlin ana. Dörd qula cib, bir yüyrüyü bənd eləmiş kəhkəçana. Layla çalır gəlin ana. Fırlandıqca kiçik yürük gedib dəyir. O ulduzdan bulduza. Layla axır, çocuk baxır. Bəs nə üçün mürgüləmiş? Baya qana süd əmib, indi ana ruh əmiş. İllər ötdü, yaşa doldum. Anladım ki, ana dilim. Ürəyimdən çıxmaz mənim. Doğransam da dilim dilim. Anladım ki, qəlbimdəki sözlər deyil. Babaların nəfəsidir. Dizlərimə taqət, qüvvət, gözlərimə işıq verən, Çənlibeldə at oynadıb, Şimşəklərlə qoşa gələn iqidlərin nərəsidir. Bu dildədir yüz abidə, min abidə. Xilafəti parçalayan Babəkimin qəzəbi də. Məhv olarsa bir gün bu dil, göy-göl onda göy-göl deyil. Qoşqar onda qoşqar deyil. Öz dilini sən ana bil. Qərbə, şərqə işıq saçan Füzulini sən ana bil. Sağdır dilim. Demək sağdır milyard yaşlı məmləkətim. 100 sədəfə tuş etmişəm. Sabirin hər sətrini mən, salxım-salxım nuş etmişəm. Şəhdini mən, ətrini mən. Zamandan zamana, əsrdən əsrə, qılıncla yol gələn davalı dilim. Babək qılıncının davamı dilim. Kim qoruya bilməyirsə öz yurdunu, yuvasını, udmasın yurt havasını. Kim qorumur öz dilini, içsin mənim gözümdən qoy ilim-ilim. O sahili bu sahilə birləşdirən Polat körpü qılıncımdır, günəşimdir mənim dilim. Bu qədər. Aytaç xanım, təşəkkür edirik, təbrik edirik və gələn görüşlərə də uğurlar sizə. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun. Bu da yarışmamızın bugünkü möhtəşəm buraxılışımızın sonu. İstəkli tamaşaçılar. Bakı intellektualları öz bilik mübarizələrini belə bitirdilər. Bugünkü qalibimiz artıq ikinci onluqda öz yerini təmin etdi. Qarşıda onu daha çətin mübarizə gözləyəcək. Amma ümid edirik ki, o da öz adını Mən Azərbaycanlıyam Milli Bilik yarışmasının ilin qalibləri siyahısına əlavə etmək üçün bütün qüvvəsini səfərbər edəcək və qarşıdakı sınağa məsuliyyətlə hazırlaşacaq. Bütün gənclərimizə uğurlar arzulayırıq və tövsiyə edirik ki, çalışqan və əzəmkar olsunlar. Ən əsası isə Azərbaycanı tanısınlar və tanıtsınlar. Bugünlük isə bu qədər əziz tamaşaçılarımız. Gələn həftə görüşmək ümidi ilə hələlik!